İndi təhlükəlidir hər yan evdə qal. İndi təhlükəlidir hər yan evdə qal. Özvü qoru Azərbaycan evdə qal. Özvü qoru Azərbaycan evdə qal. Bilmək olmayır nə əlamətdir bu. Sanki həyat sönüb qiyamətdir bu. Böyük bir bəladır, fəlakətdir bu. Çıxma çoxalmasın qurban evdə qal. Çıxma çoxalmasın qurban evdə qal. İndi təhlükəlidir hər yan evdə qal. Özvü qoru Azərbaycan evdə qal. İndi təhlükəlidir hər yan evdə qal. Özvü qoru Azərbaycan evdə qal. Məcburdum mi parka bulvara getmək? Onlar evdə də əyləncə düzətmək. Qanuna lazımdır riayət etmək. Olarsan axırda peşman evdə qal. Olarsan axırda peşman evdə qal. İndi təhlükəlidir hər yan evdə qal. Özvü qoru Azərbaycan evdə qal. İndi təhlükəlidir hər yan evdə qal. Özvü qoru Azərbaycan evdə qal. Göydə Allah, yerdə həkim köməkdi. Otur düşün, fikirləş nə deməkdi. Bir xəstə üçün on həkim gərəkdi. Dərd tapıb axtarma dərman evdə qal. Dərd tapıb axtarma dərman evdə qal. İndi təhlükəlidir hər yan evdə qal. Özvü qoru Azərbaycan evdə qal. İndi təhlükəlidir hər yan evdə qal. Özvü qoru Azərbaycan evdə qal. Ayılmayırsan hələ də yatırsan. Bayıra çıxıb öz-özvü allatırsan. Hamının həyatın riski atırsan. Nə qədə deyərlər ayınsan evdə qal. Nə qədə deyərlər ayınsan evdə qal. İndi təhlükəlidir hər yan evdə qal. Özvü qoru Azərbaycan evdə qal. İndi təhlükəlidir hər yan evdə qal. Özvü qoru Azərbaycan evdə qal. Özvü qoru Azərbaycan evdə qal.